Azərbaycan ordusunun Gədəbəy rayon ərazisində qar uçqununa düşərək həlak olan əskəri Ruslan Həmidov 10 gün sonra hərbi xidmətdən tərxis olunacaqdı. Ruslan Həmidov Gədəbəydə yerləşən hərbi hissələrdən birində xidmət edib. Aprelin 1-də əskərliyini bitirib ordu sıralarından tərxis olunacaqdı. Hərbiçi Ruslan Həmidovun nəşi gecə saatlarında ailəsinə təhvil verilib. Mərhum martın 22-sində Bərdə rayonu Şəhidlər Xiyabanında dəfn olunacaq. Ay qardaşlar, yol verin, qoy nişanlısı gəlsin, cənazəsini yoldaşın. Nişanlısı gəlməsin, yol verin. Qeyd edək ki, martın 19-da Azərbaycan ordusunun müddətli həqiqi hərbi qulluqçuları Əskər Həmidov Ruslan Rüstəmoğlu və Əskər İmanov Əli Tariyeloğlu dumanlı hava şəraitində qar uçqununa düşüblər. Martın 21-də nəşləri aşkar edilib.